Dünyada zəlinin 500-ə yaxın növü mövcuddur. Azərbaycanda isə yalnız 17 növ zəli var. Müalicəvi təsirinə baxmayaraq, zəli əksər insanlara görə qorxulu görünür. Bu, kiçik, soyuq, qara qurd nə qədər şəfa verici olsa da, əksəriyyət insanlar bu kiçik heyvandan qorxmaqla yanaşı, həmçinin iyrənir və bu cür müalicəni əsla qəbul etmirlər. Zəli ilə istənilən an isə kiçik bir prosedurla bir çox ağrılardan qurtulmaq mümkündür. Biraz boynuna ətir vurursan. Evet. Ona göre zəli biraz hoşuna gəlmir ətir. Hal-hazırda Ağstafa rayonunda ömrünü xalq təbabətinə bağlamış uzun illərdir. Xalq təbabəti ilə məşğul olan Heydar Əhmədovun kitabxanasındayıq. Qeyd edək ki, bu kitab dəstlərində çox qədimi xalq təbabətinə aid sirlər burada var və təbii ki, Heydar Əhmədov bax, bu kitablardan faydalanaraq uzun illərdir xalq təbabəti ilə məşğul olur. Hal-hazırda isə indi Heydar Əhmədov praktiki olaraq insanlarda tətbiq etdiyi və zəlilərin insanın həyatında rolu haqqında, xeyri haqqında ətraflı məlumat verəcək. Zəli ilə müalicə çox qədim tarixi var. Bizim eradan çox-çox qabaqlardan, faraonların vaxtından məlumdur. Zəli ilə müalicə təsadüfdən meydana gəlmişdir. Nə mənada təsadüfdən? Ağır xəstə olan adam zəli olan gölə giribdir. Görüb ki, zəli tutandan sonra özünü yaxşı hiss edir. Təzyiq olan tutaq ki, özünü yaxşılaşır, yarası sağalır. Ondan sonra başlayıblar yavaş-yavaş tətbiq eləməyə zəli ilə müalicəni. Heydər Əhmədov bir kurs müalicənin 10 manata başa gəldiyini və bir zəlidən yalnız bir dəfə müalicə üçün istifadə edildiyini deyir. Zəli demək olar ki, 5-6 xəstəlikdən başqa istənilən xəstəlikdə tətbiq eləmək olar. Hansıdır? Təzyiq olan adamlardır, qanı tez laxtalanan adamlardır, təzyiqə meyilli adamlardır, ürəyində problem olan adamlardır. Ondan sonra onurğa sütunun xəstəlikləridir, dəri xəstəlikləridir, immuqan divranın xəstəlikləridir. Çox gözəl effekt verir. Əli belə götürəndə çəkiyə görə qoyulur. Hər 10 kilo çəkiyə bir dənə zəli məsləhətdir. Zəli bir dəfə istifadə olunur, ikinci dəfə təkrar istifadə olunmur. Əgər ikinci dəfə istifadə eləmək istəyən adam varsa, həmin adama qoyulan zəlini öz aparıb saxlaya bilər 8 ay, 1 il müddətində saxlaya bilər. 8 aydan sonra ondan təzədən ferment yaranar, həmin zəliyi təkrar həmin adamın ancaq özünə qoya bilərsən. Qeyd edək ki, zəli insan çəkisinə uyğun halda qoyulur. Belə ki, insan çəkisinin hər 10 kilosuna bir zəli qoyulur. Əgər hər hansı bir insanın çəkisi 80 kilo olarsa, həmin insana 8 zəlinin qoyulması məsləhətdir. Cabir Məmmadov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV.